Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün isə məhz hazırda belə bir iki otaqdan ibarət kupçalı həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin həyətindəyik, bura evimizin həyətidir. Belə bir həyəti var. Evimiz kürsülü evdir. Bura evimizin giriş səsidir. Dəhliz hissəsidir. Burada sağda yerləşir evimizin qonaq otağı. Gördüyünüz kimi yeri laminatdır. Divarlarına gözəl aboy vurulub. Burada isə yerləşir evimizin ikinci otağı. Bura yataq otağı kimi nəzərə tutulub. Gördüyünüz kimi bütün otaqlarda kombi xətti çəkilib. Gözəl səliqəli evdir. Gözəl zövqlə təmir olunub. Burada isə yerləşir evimizin mətbəxi. Belə bir mətbəxi var. Mətbəx də genişdir. Evimiz bir daha təkrarlayıram. Yerləşir Masazır qəsəbəsində. Tam təmirli kupçalı evdir. İki otaqlıdır. Qiymət. Startı qiymət 35 min manatdır. Real müştəriyə endirmə olunacaq. Burada isə yerləşir evimizin sanitar qovşağı. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.